siz Azərbaycanlı investor kanalını izləyirsiniz. Bugünkü buraxılışımızda səhmlər bazarlarında yatırım etmək üçün vacib olan 5 addım haqqında danışacağıq. Bu gün qeyd etdiklərimiz yeni investorlar və ya investisiya aləminə yeni daxil olmaq istəyənlər üçün daha faydalı olacaq. Ona görə bizi videonun sonuna qədər izləyin. Azərbaycanlı investor kanalı fərdi investor tərəfindən idarə edilən Azərbaycan dilində izahlı YouTube kanalıdır. Bizim məqsədimiz gəncləri ən sadələşdirilmiş dildə maliyyə, yatırımın yolları, şəxsi büdcəyə nəzarət və digər əlaqəli sahələrdə məlumatlandırmaqdır. Biz hər həftə bu mövzular haqqında izahlı videolar paylaşacağıq. Əgər kanalımız sizin üçün maraqlıdırsa, kanalımıza abunə olmağı, videonu bəyənməyi və gələcək videolardan xəbərdar olmaq üçün bildirişi aktiv etməyi unutmayın. İndi isə keçək günün mövzuna. Salam dostlar. Birinci vacib addım broker seçimi etməkdir. Qeyd edək ki, səhəm bazarlarında yatırım etmək istəyən fiziki şəxslər ilk olaraq broker hesabı açmalıdırlar. Səhmlərin alışı və satışı broker hesabı vasitəsilə həyata keçirilir. Broker hesabları həmsə, həm səhm alışı və satışı üçün kiçik komissiya tuturlar. Adətən bu komissiya ticarətə görə 1-3 dollar arasında dəyişir. Dünyada ən çox istifadə edilən brokerlər Vanguard, eToro, Interactive Brokers, Robinhood olsa da, Azərbaycanın yatırım edənlər üçün ən çox istifadə edilən Interactive Brokers platformasıdır. Qeydiyyatdan keçmək üçün www.interactivebrokers.com saytında qeydiyyatdan keçmək və IBKR proqramını telefonumuza yükləmək kifayətdir. Hesab açdıqdan sonrakı addım isə broker hesabımıza pul köçürmək olacaq. Bunu istənilən bank vasitəsilə etmək mümkündür. Pul hesabımıza əlavə edildikdən sonra artıq biz yatırım etməyə başlaya bilərik. Onu da qeyd edim ki, yatırım etməyə başlamaq üçün minimum məbləğ tələb edilmir. Azərbaycandan Kanada yaşan investorlar isə ticker broker platformalarında istifadə edə bilərlər. Komissiya baxımından ən sərfəli seçim Robinhood adlanan platformadır. Yeni investorlar kimi nəzərə alacağımız ikinci addım isə şirkət səhmlərinə birbaşa yatırım etməklə ETF-lər arasında seçim etmək olacaq. Öncəki videolarda bəhs etdiyimiz kimi, səhm dedikdə şirkətdə sahibkarlığ payı nəzərdə tutulur. Səhm aldıqda siz şirkətdə sahibkarlığ payı almış olursunuz. ETF-lər isə bir şirkətin deyil, yüzlərlə şirkətin bazar qiymətini izləyir. Yeni başlayan investorlar üçün ETF-lər daha çox məsləhət görülür. Buna səbəb isə riskin az olmasıdır. Şirkət səhmləri isə ETF-lərdən daha riskli olsalar da, o cümlədən daha çox gəlir gətirirlər. Aşağı qiymətə al, yuxarı qiymətə sat qaydası. Səhəm bazarlarında yatırım edənlərin əsas hədəfi Şirkət səhmini aşağı qiymətə alıb, gələcəkdə yuxarı qiymətə satmaq və ya illərlə saxlayıb dividend əldə etməkdir. Baxmayaraq ki, bu kənardan çox rahat görünür, əslində yaxşı nəticə əldə etmək o qədər də asan deyil. Ona görə də yeni başlayan investorlar yatırım etməzdən öncə mütləq yaxşı araşdırma aparmalı və yatırım edəcəyi şirkəti dərindən analiz etməlidirlər. 4. Diversifikasiya Riskləri azaltmaq üçün mə məsləhət edilən ən əsas seçim investor portfeliyosunun müxtəlif şirkətlər arasında bərabər bölməsidir. Məsələn, əgər siz 1000 dollar ilə başlayırsınızsa, bütün 1000 dollarınızı bir şirkətə yatırım etməklə deyil, 5-10 şirkət arasında bölə bilərsiniz. Belə diversifikasiya dünyanın ən bağlı investorları tərəfindən də məsləhət görülür. Mənim şəxsən öz portfelimdə şirkətlərin çəkisi 5-12 faiz arasında dəyişir. Buna görə də orta hesabla mən portfolyo dəyəyimi bir şirkətə deyil, 10-15 şirkət səhmi arasında bölüşdürürəm. 5. Səhmlə bazarlarının qısa müddətli baxışda qeyri-stabil olması. Yəqin ki, bir çoxlarımızın telefonda stocks proqramı var. Bu proqramdakı səhm indekslərinə nəzər alsaq, görərik ki, uzun müddətli baxışda indekslərin qalxmağı səhmdarların əldə etdiyi gəlirin göstəricisidir. Halbuki həftəlik, aylıq zamanda baxanda görürük ki, indekslərdə həm irəliləmə, həm də geriləmə müşahidə oluna bilər. Belə hallarda yeni başlayan investorlar mütərəssibli olmalı və tələsik qərarlar verməməlidirlər. Uğurlu investor olmağın ən rahat yolu isə vaxtı ilə bizim kimi yatırım etməyə başlayan, indi isə multimilyoner, milyarder olan investorların yanaşmasını bilməkdir. Onun üçündə biz növbəti buraxılışımızda yeni investorlar üçün məsləhət edilən, dünyaca bestseller olan 5 kitab haqqında danışacağıq.